Bizdə bəzən hansısa malın, əşyanın çox keyfiyyətli, yüksək dəyərə malik olduğunu bildirmək üçün ona əntiqə də deyirlər. Əslində isə çoxumuz bilirik ki, əntiq köhnə, qədimi əşyalara deyilir və bu əşyalar heç də həmişə keyfiyyətli olmur. Onlara dəyər verən elə yaşları, qədimliyidir. Muzeylərin əsas ekspozisiyasını təşkil edən bu əşyaları bir çoxları qoruyub saxlayır. Elə müsahibimiz Elçin Əsgərsoy da belələrindəndir. Azərbaycanda olan sənətkarlıq nümunələri. Bura bəzək əşyaları da aiddir, bura zinət əşyaları da aiddir, bura sənətkarlıq nümunələri, qab-qacaqlar, gündəlik məişətdə istifadə olunan əşyalar. Ümumilikdə bunların hamısı, demək olar ki, 93-cü ildən, 93-94-cü ildən bu sahəyə marağım genişləndikcə başladım bunların tarixi haqqında da informasiya əldə eləməyə, maraqlanmağa. Maraqlandıqca insan daha çox dərinliklərə gedib çıxır. 18-19-cu əsrdə Azərbaycan sənətkarlıq nümunələrinə baxanda insanı bir başqa maraq, gözəllik bürüyür. Bunlar daha çox şəbəkə üzərində qurulur. Şəbəkə ornamentlər üzərində özlərini göstərir. Bu ornamentlər insana çox qeyri-adi təsir bağışlayır. Bu sahə ilk maraq demək olar ki, hələ əldə eləməmişdən evdə, öz dədə-babadan qalan əşyalar gecədə yırdıqca maraq sahəmizi artırdı. Məsələn, qədim gümüşdən hazırlanan barıt qabı. Bu bizdə çox köhnədən saxlanılıb. Demək olar ki, bəy-babalarımızdan qalan əşyalardır. Bunun nənəmizin darağı. Bu gümüşdən olub, bunun içi xarab oldu, qırıldı, getdi, amma özü qorunub saxlanılır. Kəmərlərimiz var idi. Bizim yəni nəslimizə məxsus olan əşyalar idi. Onlar özləri çürüyüb atılmışdı, amma onların dəmirlərini mən saxladım. Çaxmaq daşlarının üzərində də bu əşyalardan istifadə olunubdu. Çox qeyri-adi bəzəklər insana həm xoş gəlir, həm də ki, keçmiş haqqında məlumatın olur. Bu bizim nəslimizə məxsus olan qarşıdır. İndi 100 il bundan qalaq, 120 il bundan qalaq ailə üzvlərimiz haradan alıb, haradan gətirib bunu deyə bilmərəm. Təmiz gümüş üzərində işlənmiş şəbəkələrdir. Qədim zamanlarda indiki bildiyimiz möhürlərdən deyil, bax bu şəkildə möhürlərdən istifadə olunubdur. Bunun üzəri qorunub, saxlanılıb, bugünkü günümüzə gəlib tam şəkildə çıxmayıbdır. Burada təbii ki, həmən dövrün din xadimlərinin və yaxud da ki, səlahiyyətli nümayəndələrinin adları olurdu. O imza şəklində müəyyən sənədlərə vurulurdu. Əşyaları mən İlkini öz evimizdə qalan əşyalardan başlamışam, daha çox fəaliyyət sahəmi artırmışam, satış mərkəzlərindən almışam və yaxud bizim nəslimizdə, kökümüzdə qohumların ulu nənələrimiz bir olub, ulu babalarımız bir olub və şahələnə şəcərəmizdə nə qədər ailə üzvlərimiz varsa da hər hansı bir bu bəy-babalarımızdan hansı əşyalar düşübdüsə də mən onları onlardan ya pul müqabilində ya elə mənə bağışlayıblar, belə-belə artıq yığmışam.